İndi isə sırada prezidentliyə namizədliyi Azərbaycan Demokrat Partiyası tərəfindən irəli sürülmüş Sərdar Məmmədov. Buyurun. Axşamınız xeyir, hörmətli seçicilər. Mən burada siyasi islahatlar haqqında geniş bir çıxış eləmək istəyirdim və məni seçicilərin təqdirdə ölkədə siyasi islahatlarla bağlı danışmaq istəyirdim. Ancaq istər İlyas İsmayılovun buradakı nümayəndəsinin çıxışı, istərsə də seçicilərin verdiyi çoxlu suallardan çıxış edib bugün çıxışımın mətnini başqa bir istiqamətdə qurmaq istəyirəm. Dünən mən Leyli Şirayına yasa gedirdim və biləsi var da biz müvəqqəti dayandıq. Orada bir neçə seçicilə görüşdük. Orada bir nəfər mənə dedi ki, əslində baxsan Azərbaycanda yaranmış indiki vəziyyətin başlıca günahkarlarından biri də müxalifətdir. Mən soruşdum, nəyə görə? Müxalifət dövlət büdcəsi yaratmır, dövlət büdcəsini paylamır, müxalifətin əlində polisi yox, hansı ki, ondan narazısınız və s. və s. O dedi ki, cəmaatı kimin idarə etməsi yox, cəmaatın necə idarə olunması maraqlandırır. Yəni, cəmaat hakimiyyətdə hansı qüvvənin təmsil olunmasından daha çox necə yaşaması maraqlandırır. Mən bu məntiqin qabağında açığı deyim ki, heç bir, belə deyim, cavab tapa bilmədim. Və həmin adam da mənə sual verdi ki, siz nəyə görə Milli Şurayla bir yerdə deyilsiniz, niyə müxalifət vahid namizədlə çıxış eləmir? Bu sualı yəqin Cəmil müəllim etiraf edir ki, ona da seçicilər bu sualı verir. Mən bu sualın cavabı ətrafında bugünkü çıxışımı qurmaq istəyirəm. Bizim Milli Şuradan nə fərqimiz var, Milli Şurada təmsil edilən qüvvələrdən fərqimiz nədir? Və Azərbaycan seçici 9-u oktyabrda seçkiyə gedəcəyi təqdirdə iqtidarla müxalifət arasında seçim eləyəndən sonra müxalifət qüvvələr arasında necə seçim etməlidir? Bu məsələyə öz münasibətimi bildirmək istəyirəm. Hörmətli seçicilər, siz bilirsiniz ki, Milli Şura Rüstəm İbrahimbəyovun şəxsi təşəbbüsü ilə yaradılmışdır və ora seçilən qüvvələrin də siyasi məhz Rüstəm İbrahimbəyov tərəfindən müəyyən edilmişdir. Əgər siz bu qüvvələrin siyasına baxsaq, bu qüvvələrin hamısı üçün bir ortaq keyfiyyət taparsınız ki, o da bu qüvvələrin hamısının vaxtı ilə hakimiyyətdə olması və hakimiyyətdən öz iradələrinə zidd şəkildə uzaqlaşdırılmasıdır. Politologiya elmində belə qüvvələrə revanşist qüvvələr deyirlər. Dünyanın əksər ölkələrində bu cürə hakimiyyəti yenidən geri ələ almaq istəyən qüvvələr var və bu qüvvələr üçün iki mühüm xüsusiyyət xarakteri. Birincisi aqressivlik, ikincisi intiqamçılıq. Biz hakimiyyətdə olmamışıq, nə mən, nə İqbal bəy hakimiyyətdə olmamışıq. Ona görə də bu revanşist qüvvələrə xas olan aqressivlik və intiqamçılıq bizdə şəxsən yoxdur. Və mənim iqtidar tərəfindən hansı məhrumiyyətlərə düçar olmamıza baxmayaraq, biz iqtidara qarşı bir intiqamçı hissindən çıxış eləmirik. İkinci mühüm məsələ iqtidara münasibət məsələsidir. Bizim Milli Şura daxil olan qüvvələrdən fərqimiz ondan ibarət ki, bu qüvvələr belə hesab edirlər ki, İqtidarın yalnız pis tərəfini demək lazımdır. Əgər yaxşı bir hərəkət edirsə, bu haqda susmaq lazımdır. Bu haqda danışmaq düzgün deyil və o iqtidara xidmət etmək olardı. Şəxsən mən belə hesab edirəm ki, Azərbaycan Demokrat Partiyası da belə hesab edir ki, iqtidarın ən kiçik müsbət addımlarını da biz təqdir eləməliyik ki, həmin müsbət addımlar istiqamətində irəliləşlər olsun, hərəkətlər olsun ki, qalq bundan bərhənənə bizi. Mən indi konkret olub bir neçə misal çəkmək istəyirəm. Azərbaycan iqtidarı mətbuat azadlığına maliyyə yardım ayırır. Bu maliyyə yardımından hər il Müsavat və Azadlıq qəzetlərinin hər birinə 200 min dollar dövlət pul ayırır. Mənim təsisçisi olduğum Hürriyyət qəzetində bir qəpik də pul ayrılmır. Buna baxmayaraq, biz hər dəfə hökumətin bu addımı təqdir edən bəyanat veririk, bunu Azərbaycanda söz və mətbuat azadlığına dəstək kimi qiymətləndirir. Təbii ki, bizim qəzetin də maliyyələşməməsini tənqid edirik. Amma bizim dostlarımız bugünə qədər Hürriyyət qəzetinə nə üçün maliyyə yardımı dövlətdən ayrılmır, bu məsələ ilə bağlı bir dəfə də olsun mövqe ortalığa qoymayıblar. Və yaxud da ikinci bir məsələ, bu yaxınlarda bilirsiniz ki, dövlət başçısı jurnalistlərə ev verdi və istər Müsavat qəzetindən, istər Azadlıq qəzetindən hər birindən 3 jurnalist ev verdi. Bizim qəzetdən bir nəfər jurnalistə biz ev almaq istəyirdi. Bu adam Şuşa qaçqınıdır, Seymur Əliyev. Təsəvvür edən ki, valideynləri öhdəsində bir şəxs qardaşı, birinci qrup invalid qardaşı var, bir bacısı var, bir də gənc ailəsi var. Buna hətta evi də yoxdur. Bu köhnə bir dövlət idarəsində bir otaqlı ev veriblər. Siz təsəvvür edin ki, bir neçə evi olan jurnalistə ev veriblər. Azadlıq qəzetində 3 jurnalistə ev veriblər. Biz buna təqdir edirik. Amma bu Seymur Əliyevə, bu Şuşa qaçqınına ev verməkdən imtina elədilər. Və bugün çox təəssüf ki, nə Azadlıq qəzetinin müxbirləri, nə Müsavat qəzetinin müxbirləri Seymur Əliyevə ev verilməməsinə öz etirazlarını bildirmədilər. Bildirmədilər və bugün də bildirmirlər. Və yaxud da
Bizim hörmətli Milli Şura daxil olan qüvvələr o şeyləri ki, özləri eləyir, onu müsbət addım kimi qiymətləndirirlər. O şeyləri ki, başqası eləyir, bunu hökumətə satılma, xəyanət kimi qiymətləndirirlər. Məsələn, mənim dostum İqbal bəy bilirsiniz ki, parlamentdə təmsil olunur. İki dəfə Azərbaycan Xalq Cəbhəsi parlamentdə təmsil olunur. İki çağırış Müsavat Partiyası parlamentdə təmsil olunur. Həmişə də bu partiyalar parlamentdə təmsil olunan xalqa xidmət kimi təqdim ediblər. Amma İqbal bəy bu parlamentdə tək təmsil olduğuna görə onu hökumətdə satqınçılıqda, nə bilim, müxalifədə xəyanət etməkdə ittiham edirlər. Bu cürə ikili standartla, istər iqtidarın siyasətində ikili standart, istər müxalifətin ikili standartla biz bir yerdə ola bilmirik. Və bu gündə baxın, bir yerdə müttəfiq olan qüvvələr görün, bir-birinə necə qeyri-səmimi münasibət bəsləyir. 2003-cü ildə isə Qəmbərin mintiqində 150 min adam toplaşmışdı. Bugün Cəmil Həsənlinin, mən ürəyim ağrıdı, Cəmil Həsənlinin çağırdığı mitingə 5000-6000 adam gəldi. Niyə? Çünki bu daxili ziddiyyətlər müxalifətin güclənməsini və iqtidarın üstünə yerinməsinə imkan vermir. Biz neçə ki, bu qüsurları aradan qaldırmasa, açıq deyim ki, Azərbaycanda ciddi siyasi dəyişikliklərə həyata keçir. Sərdar Məmmədov.